kişi anlayışı, bahalı maşın, çoxlu maddiyat, bahalı giyim deyil. Mənim üçün kişi anlayışı... Kişi anlayışı. Mənim üçün kişi anlayışı sözünün kəsəridir, duruşudur, baxışıdır. O deyir, xanımlar, kişi qadın eyni. Bərabər deyil ki, razıyam, amma boyunlarına da almasa xanımlar, qadınlar xoşlayır kişinin bir baxışından çəkinməyi. Təbii ki, mən dodağı botokslu kişidən belə bir hərəkət, belə bir yumruq. Mən görsəm, ürəyim gedir gülməkdən. İlk olaraq iki şeyi müəyyənləşdirək. Bir, mən sən Zarina deyə çağırım, yoxsa Zinət deyə çağırım? Sən ruhu və hansı yaxındır? Yox, yəni sənə necə rahatdır? Mənə Zarina. Sənə Zarina. Amma bir fikirləşə, təsəvvürlə gələndə müəyyən bir zaman gələcək ki, biz dünyanın tutub qalmayacaq ki, manşetlərdə, məsələn, xalq sənət zinətini itirdi. Bu manşet maraqlı ola bilər. Məsələn də indi ki, bu həm sənə, həm də tamaşaçılara aiddir. Yəni, mənim öz başıma gəlib, harbisa 5 dəfə üzbə-üz gəlmişik, gözümün içində baxa-baxa gəlib keçib yanımdan. Öz-özümün fikirləşirdim ki, peki Zarina məndən inciyib, nədir, nə deyil. Hal-hazırda əlində fürsət var. Rahat şəkildə cəmaata deyə bilərsən ki, sənin gözlərin zəifdir, sən insanları görmürsən. Buyur, başla. 2 il bundan qədər demək olar ki, mən görmürdüm, ancaq səslə tanıyırdım ki, kimdir, bir də qoxu ilə tanıyırdım ki, bu kim gəlir. Və eynəyi də çox taxmırdım, özümü belə deyək də, eynəyli kimi yadda qalmaq istəmirdim. İnstinktlar nə yaşadın? Mən bir pişiyəm, sən bilmirsən. Amma indi əməliyyat olmuşam, görürəm, bəzən də görməzdən gəlirəm. Görməzdən gəlməyi öyrənmirsən? Öyrənmişəm, əlbəttə, lazımdır. Baxşı, yox deməyi necə öyrənmirsən? Aa, çoxdan. Gülə-gülə. Yox. Bizim xalqın, bizim insanın, hətta bizim... Sahənin insanların ən böyük problemlərindən biri yox deməyi bacarmamaqdır. Çünki özlərini sevmirlər, özlərinə dəyər vermirlər, öz ayaqları üzərində çox olaraq dayana bilmirlər. Özlərinə əmin deyirlər. Əmin olan insan özünə rahatlıqla yox deyə bilər və düşünmür ki, qarşısındakı xətir nə deyəcək ya yox. Çünki ilk sıraları özünü qoyur. Son dəfə niyə yox demirsən, kimə yox demirsən? Son dəfə elə dünən yox demişəm. Yaxın bir dostumdur, rejissordur, film çəkirdi. Bir aydır bu mövzu gedirdi, düşünürdü ki, mənə yola gətirə biləcək. Son dəfə də dünən telefonda, bir də hər şeyi qoyuram kənara. Bir dost olaraq səndən xahiş edirəm, mənə kömək elə Zarina. Dedim, yox, əvvəllər 5-10 il bundan qabaq mən özümü fəda edirdimsə, sənət yolunda artıq fəda etmirəm, dəyməz. Sevginlə, qiyiminlə, plastik əməliyyatlarınla, dırnaq arası hacılarla, fotosesiyalarıyla gündəmə gəlmirsən. Amma gündəmdəsən. Deməli, istəyəndə və ya işləyəndə alınır da. Ümumiyyətlə, belə bir şey deyim də, kimin niyyəti necədirsə, məqsədinə də o cür çatır. Mənim niyyətim sağlam şəkildə peşəkarcasına məqsədimə çatmaq idi. O dediyin yolla müvəqqəti olur. Külək deyirəm mən onlara. Müvəqqəti parlayırlar, sonra boşda axı, cüzdanı boşdur. Heç nə verə bilmir. Və qarşılıq da ala bilmir, bəldə yerdə dayanır. Bir baxanda elə sənə eyni... Başlayanlar var idi ki, yoxdular. Hanı var? Kimi ailəni seçdi, belə deyə, ailə həyatı qurdu. Kimi dediyin o yolu seçdi? O yoldadır. O yolda davam edir, amma bu işdə davam etmir. Sənətdə davam etmir. Ümumiyyətlə, düşünürəm ki, ola bilər ki, elə ilk olaraqdan filmə... Addım atmaqları elə o yolu seçmişdilər, sadəcə olaraq bu vasitə idi. Yəni, onlar mənə elə gəlir ki, bu işi sevmirdilər, sadəcə məşhurluq istəyirdilər. O məşhurluğu verdi onlara, kainat. Verdi, istədiklərinə çatdılar. O qədər zərbə vuran olub ki, nə daxil bu zərbələrin səbəbi və niyə sənə ümumiyyətlə zərbə vurulur və niyə sən bu zərbələrə dözürsən? Çünki sənin adın heç vaxt heç bir problemdə, heç bir qalma-qalda hallanmır.
zərbə aldığım, düşdüyüm o məqamları heç vaxtı nə tamaşaçıya göstərmirəm, nə heç mənim yaxınımda olan sənət yoldaşım da bilmir. Ümumiyyətlə, tamaşaçıya maraqlı deyil axı. Bəzən çox sevdiyi sənətkardırsa, belə deyək, çox sevdiyi insansa maraqlıdır ki, görəsən bu niyə? Misal üçün, mənə tez-tez yazılar ki, sənin gözlərin niyə bu qədər qəmlidir? Ay, Zərinə xanım, sizə nə olub? Mən düşünürüm ki, maraqlı deyil, sadəcə olaraq sual da verilir. Yox, maraqlıdır. Maraqlı, inan mənə maraqlıdır. Mənə bir də görürsən ki, Instagramda yazılar böyük-böyük. Mənə ürək-dürək verirlər, qaldıqları yerdə. Zərinə xanım, dünən sizi fikirli gördü, yolla gedirdiniz. İnanın, hər şey yaxşı olsun. Siz çox gözəlsiniz, siz çox istedadlısınız, çox yaradıcısınız. Amma mən özümə də çox xoş gəlir. O mənə motivasiya olur. Çox, yəni, pis olduğum anda elə bir yazıları saxlamışam özümdə. Açıb oxuyuram ki, yox, lazımlıyam. Belə deyim də, verdiyin sual cavab. Normal baxmaq lazımdır. Polad döylə-döylə bərk yerdən. Belə bir söz var. Sən ümumiyyətlə hiss edirəm ki, sırf tamaşaçı enerjisinə, sırf tamaşaçı istəyinə, tərifinə, tənqidinə deyə bilmərəm, ehtiyacın var. Mənim? Yox. Yox. Mən özümü tanıyıram axı. Mən bilirəm kimə. Mən bilirəm mən nəyə qadirəm. Yəni, ehtiyacım... Həm var, həm də amma o dərəcədə, dediyin dərəcədə. Sən olub kainatın ortasında belə diyanmısan, ayaq istəyirsən, bu de. Yox, mən özümü yaxşı tanıyan insanam. Yəni, mən bilirəm nəyə qadirəm, istedadım nə dərəcədədir, insanlığım hansı dərəcədədir və mənə kiminsə tərifinə ehtiyacım yoxdur. Özümü, özümü sevim, bəsindir. Bir türlü söz çıxıbı xalqın arasında ruh əkizi, mən ruh əkizimi tapa bilmədiyim, hələ ruh əkizimlə qarşılaşmamışam. Mənə görə qarşılaşanlar da sonradan o ruh əkizini hər iki cins ruh öküzü adlandırır. Sən necə? Bizim cəmiyyətdə belə ola bilər. Sən niyə ruh əkizində qarşılaşa bilmirsən? Kim deyir ki? Qarşılaşmısan? Olub, amma... Axırda öküz olur. Öküz olmuyub. Şərtlər həyat elə gətirib ki, biz bir yerdə davam edə bilməmişik. Məsafələr girib aramızda. Amma... Siz də qurban verməyə hazır olmamısın? Yox, sadəcə uşaq olmuşuq. İndiki yaşım olsaydı, təbii ki, başqa cür ola bilərdi. Sən də bir dən söz deyim sənə. Sən indi də uşaqsan. O, sən də uşaqsan. Şakit bir dənə kövrək uşaqsan. İçində var ki, bilinir ki, sən o uşaq olaraq qalmışsın. İndi də vizual dəyişmirsən. Məhsusun da olaraq... Soyducudayam da. Valla, yəni... Heç dəyişmirəm. Əksinə, daha da canlaşıram. Nə edirsən bunun üçün? Ruhumu kirləndirmirəm. Heç kimə pis demirəm, əsas onu deyim. Heç bir insana pis demirəm. Misal üçün, məni incidən onlarca insan var, necə ki səni, onu, bunu. Amma mən onu, ay, məni incitdi, belə olsun, bəddualar eləmirəm, qətiyyən. Qətiyyən, səni görüm belə-belə. Yox, mən sadəcə beynimdə bir şey dərk eləmişəm ki, bu insanla mənim hansısa bir vəziyyətim uyğunlaşmadısa, davam düşdüsə, demək, o insan mənim adamım deyil. Deməli, onun misiyası ora qədər imiş. Və yarıda qoyuram, çox sağ ol, hər şeyə görə təşəkkür edirəm və davam edirəm yoluna. Yoxsa ağlayım, özüm öldürüm, vay, bu niyə belə oldu, məndə o yoxdur. Çünki o insanın ruhunu qocaldır, o kin, nifrət, o insanın inşaf eləməyə qoymur, o insana pozitiv olmağa, güləriz olmağa, həyat eşqi olmağa icazə verir. Ona görə kimsə sizə pislik elədirsə, sənə də məsləhət verirəm, Kamran, çox yaxşı bir şeydir, təşəkkür edək heç. Mən ümumiyyətlə pisliyə inanmıram, son zamanlar düşünürəm ki, heç kim istəyir edən pisliyə eləmək. Əlbəttə, onu da özünə görə haqqı, belə deyək. Biz situasiyanı bilmirik. Situasiyanı bilmirik, belə. O da özünə görə düzdür, sən də özünə görə. Məcbur qalır insanlar. Məcbur qala bilər. Həyat məcbur edir. Həyat elə gətirə bilər, hadisə elə gətirə bilər ki, o adımı ata bilər. Razıyam. Belə bir şey də var ki, daha çox əclaflıq da eləyə bilər. Misal üçün, evin içində kimisə sala bilərsən, pulunu oğurlaya bilərsən, ən doğman, ən yaxını. O artıq hislətdir. O artıq hislətdir. Sən ümumiyyətlə həyatda çox narkoman görmüsən. Narkomanın bir yaşanmışlığı olmalıdır da, yəni. Və necə oldu ki, ümumiyyətlə bu rolü qəbul elədin? Yəni, Zərinə necə narkoman oldu? Mənim atam hərbiçi olub. Hərbiçi olduğuna görə də mən çox ölkə, çox şəhər, çox məktəb, 37 məktəb dəyişmişəm. Azərbaycanın çox bölgələrində yaşamışam, Bakının çox məhəllələrində yaşamışam. Mən maraqlı ki, burdan indi sən narkotika necə gəlib çıxacaqsan? Mən çox güclü müşahidəçi olmuşam, birinci insan olaraq, sonra işimlə bağlı. Və elə bir məhəllələrdə yaşamışam ki, mən uşaqlıqdan onları görmüşəm. Sovetskidə böyümüşəm. Mən də uşaqlıyım. Bəli.
görmüşəm və həyat elə gətirdi ki, doğmalarımdan biri, ən yaxınım illərlə bundan əziyyət çəkməyə başladı və hər an o vəziyyətində mən təbii ki, yanında oldum. Təbii, bunu heç kəs bilmir. İndi şükürlər olsun, hər dəfə danışanda yaşayıram. Bir-iki ildə hər şey yaxşıdı, şükürlər olsun. Və mən o anı, o yaşantını görmüşəm. Mən bilirəm, o nədir. Çox ağır bir şeydir. Yaxşı, həyəcanlı ama. O müşahidələr elə gətirdi ki, artıq mən ssenaridə o hadisəni görəndə, hətta mən düzəliş verdim ki, əşi, burada belə olmur, siz bunu bilmirsiniz, gəl bunu belə eləyək. Hamı baxır ki, kimin ağrısı necə? Deyirəm, bunun ağrısı belə olur. Siz bilmirsiniz, burada başqa cür olmalıdır. Falan saatdan sonra dəyiş. Deyilər, bu qız bunu necə bilir? Azərinə çox yaxşı aktrisadır. Ümumiyyətlə, sən burada bu məqamda belə bir şey deyim. Mən uğurumu bütünlüklə atama borcluyam bu tərəfdən də. Uğurumu atama borcluyam? Atama borcluyam. Onun sayəsində, mən 37 məktəb dəyişməyim sayəsində, ölkələr, bölgələr, şəhərlərin dəyişməyin sayəsində, mən çox insanlarla ünsiyyətdə olmağımın sayəsində, müşahidələrim çox olduğundan bugün ona görə mən olduğum proyekt komedixanada fərqli-fərqli obrazları canlandıra bilirəm. Oynadığım obrazların hamısını da tanıyıram, hamısını da bilirəm. Bu mənə çox kömək olub. Mən uşaqlıqdan atama qırğın biriyəm də, yəni qəlbən, ruhən mən ondan küsmüş biriyəm ki, bir məktəbə mən gedirdim, imkan vermirdilər ki, yenicə başlayırdı hər şey, mən oradan götürüb aparırdılar başqa yerə. Amma bugün deyirəm, çox sağ ol. Əslində, gülüşünün arxasında bir güc gizlənir. Yəni, sən bunu gizlədə bilmirsən. Niyəsini də bilirəm. Çünki indi mən sənə tamaşaçı gözü ilə baxmıram, səni tanıyan kimi bir baxıram, dost kimi baxıram. Və bu gücün təəssüflər olsun ki, atadan qaynaqlandığını da bilirəm. İndi istəsən, bu barədə danışarsan, istəməsən, danışmazsan. Mən şəxsim haqqında, ümumiyyətlə, ailəm haqqında danışmağı sevmirəm. Amma, bayaq dediyim kimi, uğurumu bütünlüklə atama borcluyam. Çünki mənim uşaqlıqdan elədiyim, bugün öz ayağım üzərində dayanma səbəbim, sadəcə bircə dəfə atamı mənə qucaqlayıb, sən çox istəyirəm, qızım, yaxşı ki, sən mənim qızımsan demək o. Yəni, indi mən başa düşünməyəm, sən onu təəssüf. Heç vaxt o nəvazişi verməyib mənə. Yəni, sən onu təəssüflə deyirsən. Təəssüf. Mənim atam olub, amma olmayıb. Atam olub, amma olmayıb. Mən atalıq nədir? Ancaq anamda görmüşəm. Və günü bu gündə... Sən də anamın balasısın. Yox. Mən amma atama son bir iki ildə bağışlamışam. Nə cəhətdən? Çünki mən ona haqq verməyə başlamışam ki, o niyə heç vaxt məni sevməyib. Heç sevməyib. Heç vaxt dəstək olmayıb. Heç vaxt arxamda olmayıb. Mən ondan sevgini dilənmişəm sanki. Bu uğurlarımı hər şey onun üçün eləmişəm ki, o bir dəfə gəlib desin ki, sən... Bir dəfə dedi əslində, dedi ki, səndən oturmuşduq, hamı səndən danışır, sən demək məşhur aktri saymışsan. Amma onun sevgi ilə demədi də o. Görmədim mən onu. Gözünə girmək istədin, girə bilmədim. Girə bilmədim. Lori dildə desə, alınmadım. Mən ona haqq verdim bu yaxınla, mən illərlə onunla barışa bilmirdim. İndi bir yerdə deyil, atan bizlə deyil. Mən onu anladım bu yaxın zamanlarda nəyə görə, çünki oturdum özüm üçün bir fikirləşdim, götür-qoy elədim ki, bunun da uşaqlıq travmaları var. Nədir axı bu qadınlara qarşı olan sevgisizlik? O kiçik yaşlarından uşaq evində böyüyüb, sonra böyük yaş olandan sonra anası onu götürüb. Bəlkə də odur. Artıq gec olub. Artıq gec olub. Başda verdiyin sualında cavabını burada verim. Onun anasının adı Ziniyyət olub. Və mən o adı heç sevməmişim. Bəşə düşdüm. Bəli. Mən özümə yeni, pozitiv, mənə xoşbəxtliyi gətirən, sevinç gətirən bir adı seçmişəm, Zərinə. Sadəcə aktris olana zor oldum Zərinə. O Ziniyyət adını heç və heç sevməmişim. Zərinə gör necə maraqlıdır ki, bütün xalqın gözünə girən adamın arzusu bir nəfərin gözünə girmək olur, o da alınmır. Hə, alınmadı. Yəqin belə lazım imiş.
Və bu belə bir gətirdi ki, mən uğurlu oldum. Hər dəfə yeni bir uğurumu bölüşürdüm ki, bax, gördün, gördün də sən. Elədim, mən elədim. Mən elədim, amma mən Ənvərə ata deyirəm. Arada bir şey. Ata olacaq adamdır Ənvər. Deyirəm ki, ata! Mən ümumiyyətlə, məndən böyük olan, mənə yardım edən, yanımda olan insanlara ata deyirəm. Bilmirəm, belə bir psixologiyam var, belə bir vərdişim var. Bu da bir travmadır əslində. Hə, bir travmadır. Mən buna ehtiyacım var, sadəcə bir doyasına ata demək. Son zamanlar əks cinsin zəif və zərifliyindən giləylisən. Mənim gözümün düşmənidir. Hal-hazırda rəfiqələrimdən kimin övladı, oğul övladı varsa deyirəm, o qədər incə olma. Misal üçün, məndən götürək. Mənim nənəm və anam bütün sevgilərini veriblər qardaşıma. Uşaqlıqda mən bir detal yadımdadır. Atam hər dəfə gəlib mənə qolma verirdi ki, kələ, nə tərsən? Kələ, bir dənə jimelə baxım. Mən durudum, niyəsə onu xoş gəlmək üçün jimel edirdim. Amma qardaşıma nə görmüşəm, hər şeyin ən yaxşısını, hər şeyin ən gözəlini, odur. Yəni, mən o sevgini özümə qarşı görməmişəm və cəmiyyət olaraq indi-indi biraz-biraz dəyişir. Sağ olsun, gənc qızlarımız artıq bunun fərqindədirlər. Hər şey həddində gözəldir, özünü bilirsən. Həddən artıq sevgi, qayğı da o qədər boğurlar ki, oğlanlarımız, analarımız. O oğul böyüyüb, əks cinsi nümayəndəsinə tanış olanda, sevgili olanda o sevgini, uşaqlıq sevgisini, ömrü boyu böyüdüyü sevgini görməyəndə etiraz eləməyə başlayır. O kişiliyindən istifadə edib əzməyə çalışır. Ki, sən bunu mənim üçün yumalısan, eləməlisən, sən sevgini verməlisən, sən həmişə anlayışlı olmalısan. Çox təcrübəli danışırsan, Əvəlinə. Bərkə boşa düşməyib gənclərimiz. Çox pis bir haldır, bərkə boşa düşməyiblər. Evlənir, der evimin içində qalsın, gözümün qabağında olsun. Həm də sovet psixologiyası. Mən böyütdüm, su verdim ağaca, böyüyüb bar verəndə o mənə barın versin, mənə o kömək olsun. Kişidə testosteron olmalıdır da bunun? Eynən. Mən deyəsən, testosteronum daha çox. Mənim üçün hər yerim çapıqdır. Uşaqlıqda ancaq mənə görə çağırırlar. Qardaşım sakit idi. Hər yerim çapıqdır da. Yəni, məktəbdən qaçmaq, ağacdan yıxılmaq, pəncərədən yıxılmaq. Hamının da açmasını açdın da. Yəni, bununla sən patronun gözünə girmək istəyirdin. Yəni. Əslində, biz sənə üçüncü gün adamının setində dostlaşmışıq. Və nə deyə bilərəm sənin haqqında? Bilmirəm, bu indiyə qədər davam edir, yoxsa yox. Əslində, heç kəs inanmayacaq buna. Fiziki formasını görüb heç kim inanmayacaqsınız. Zarina həmişə acdır. Zarina setdə də həmişə acdır. Bir saatdan bir yemək nə oldu, yemək nə oldu, yemək nə oldu. Yəni, bu halında da davam edir. Əlbəttə davam edir və mənim buna haqqım var. Belə də olmalıdır. Gündə 10 dəfə yemək yiyirlər, Zarina. Olmalıdır. Mən bunu istəyirəm, mən bununla xoşbəxt. Mən yeməklə xoşbəxt oluram. Hara gedir bu yemək? Qurt duyanda. Qurtlarım yiyir. Bu yemək? Lazım olaydı. Valla meşanın ortasında diyanmışıq, yəni çəkiliş gedir, Zarina oyuna gedir fikirli, bu yana gedir fikirli, yemək nə oldu, yemək nə oldu. Hər kəs də düşünür ki, obrazını fikirləşir. Nədir bu obrazı fikirləşir, yəni nəyəsə bir bərq olub, nə bilim, belə el dilində demiş sənətkarlar dilləri, rolə bürünüb, nə bilim, rolə sarılıb. Atmosferə girir. Sadəcə olaraq Zarina acdır. Amma dönər var da, bizdə ki, endüstriyədə yemək olaraq yalnız dönər var. Dönər var. Çox boşluqlar var bizdə. Aktorun haqları demək olar yox dərəcəsindədir. Kapitalanır. Aktor ağzını açıb danışdısa, o kaprizlidir. Kaprizli aktor olur. O həyasızdır, bunu da qoy deməliyəm. Çünki mənim haqqımda daha çox deyilən sözlərdən biridir. Amma aktorun istədiyi nədir? Ümumi dünya aktorların istədiyi bir şey. Mənə zaman verin ki, mən öz rolüm üzərində işləyim. Mənə məkan verin ki, mən orada yatım, gözümü 5 dəqiqədə olsun yumum, dincəliyim. Bütün dünyada aktorlar 12 saat işləyirsə, biz 17-18 saat işləyirik. Və 18 saatdan sonra mən içimdən bütün, sən bilirsən, mən işimə necə məsuliyyətliyəm, bütün sevgimi, bütün məsuliyyətimi oynadığım obraza verirəmsə, oynadığım obrazın haqqını verirəmsə, mənim haqqımdır bircə dənə yemək istəmək. Nə oldu, dünya ulduzları gəlir, hansısa bir oteldə ən bahalı otağı istəyir, onu alqışla qarşılayırlar ki, vav, içində nələr-nələr olsun istəyir, vav, ana Zərinə bir dənə təndir çörək istəyir, o pul. Ümumiyyətlə, Azərbaycan aktrisaları həmsiyə uzun yarıqlı libası, yəni gecəyə vurulan aktrisanın ayaqları, səncə sənət yoxdur deyə bu başlıqları əl atırlar, ya sənin fikrin ümumiyyətlə maraqlıdır mənə.
ne düşünürsen bu arada. Bu sənət sözünü o kadar gıcık olurum axır vaxtlar. Ümumiyyətlə yoxdur, onu bilirik. Mən aktrisa, mən görüntüyə işləyirəm. Kino biznes. Bizdə sənət sənət deyib biznesi öldürüblər. Ona görə də ki, aktyorlarımız bu qədər ucuz qanarara çəkilir. Ona görə ki, dosta yox deməyə bacarmırlar. Hər yerdə çəkilər, çəkilər, sonra gəlib şikayət edirlər. Çoxluq olaraq hər kəsə aid deyil, təbii ki. Və nəticə bu olur. Dünya artıq kino biznesini o qədər yaxşı şəkildə anlayıb. Amma bizdə o kino gəlir, kino da gəlir. Bən qaldı ki, biznesi gəlsin. Elə sənət sənət vururlar. Mən sənət sənət o deyil. Sənətkar birinci onu deyim ki, acı olmamalıdır. O psixologiyadan belə çıxmalıyıq. Biz de o psixologiyadan qurtulabiliriz. O psixologiyayla bizi vurdular. Yəni, o sənətkar acı olmamalıdır ki, sabah ona varlı bir insanı canlandırmağa verəndə o gəlib bilsin nə nədir, nə kimdir, hansı həyatları yaşayır. O gəlib gözlərində o boşluq qalmasın ki, ay Allah, bu necə evdir, necədir. Sənətkar o dəyərini bilməlidir, sənətkar dincəlməlidir, sənətkar müşahidə eləməlidir. Müşahidə eləmək üçün ən azı ölkədən çıxmalıdır, ruhunu qidalandırmalıdır. Sən əgər bunların heç birini eləyə bilmirsən, sürünürsənsə, adını qoyursan sənət fədaisi, sən heç sənətkar da deyilsən. Hansı sənət fədaisi? Niyə ki sənət var? Əgər bu sən dilindən çıxan kəlmə həll eləyəcəksə, sən özü hörmət edib bir dəfə, iki dəfə yox deyəcəksənsə, öz plankavı qoruyacaqsansa, beşincidə sənə okey verəcəklər. İki ildir mən reklamlara çəkilmirdim. Səbəb qanararı idi. İki il çəkilmədim, çəkilmədim, çəkilmədim. Axırda dediyim məbləği aldım. Özümə hörməti gördüm. Sənəri də öz yerində. Şəhərin hər yerində burada. Ümumiyyətlə, seriallarda da çəkilmirsən. Çünki, çəkilməyəcəm. Çünki sənət yoxdur. Yaxşı, seriallarda sənət yoxdur. Senarilər zəifdir. Senarilərdə da xarakterlərin yükü olmur. Bəs hal-hazırda olduğun komedi xananı sənət sayırsan sən? Yox. O bildiyimiz bir şeydir biz bunu. Amma? Bugün Azərbaycanda olan, çəkilən heç nə sənət deyil mənə görə. Təbii ki, kinostudiyanın çəkdiyi bir neçə film var, baxıb demişəm, wow. Amma oradakı şəraiti də bilirəm, alınan qaynararları da bilirəm. Orası artıq mənim biraz beynimi körüyor. Orada wow olmuram, deyirəm ki, ayda burada bir dənə də bu olsaydı daha yaxşı olardı. Bugün televiziyada gördüyümüz o çəkilən çox şeylər sənət deyə bilməliyik axı. Komedixana mənim azı ruhumu doydurur. Bir aktrisi olaraq, mən həftə içində 6 fərqli-fərqli rolu canlandırıram. 6 fərqli insanı mən canlandırıram. Bəzən teatr aktyorlarımız, eləməyimiz dostlarım da deyir ki, nə var orada, necə yanı nə var? Sən 4 il hər həftə, 2 dəfə həftədə olmaqla o qədər tamaşaçını güldürə bilərsən. İkincisi, hər dəfə dəyişir, fərqli-fərqli. Azı qurdumu öldürürəm də, belə deyək, aktrisi olaraq. Çətin deyil dramdan komediyaya qaçmaq. İstədadlı aktyor üçün heç nə çətin deyil, özünü təriflədi. Niyə özünü təriflədi bu? Sən niyə özünü təriflədin? Mən özümü təriflədim, amma özümlə fəxr edirəm. Ondan öncə ümumiyyətlə bütün harda... Hər şey dram olur. Hər şey dram. Dram olur. Dram, komediya. Bizdə, misal üçün, bizim sənət camiyəsində bölülərdə dram aktyoru, komediya aktyoru. Aktör elə aktördür. Aktör-aktördür. Lazım olanda teatr səhnəsində oynamalıdır. Lazım olanda kamera qarşısına keçib komediyanı oynamalıdır. Lazım. Təbii ki, bir tərəfli aktör deyilsə, monoton deyilsə. Var, gördüm mən. Komedixana səhnəsində də bir-iki dənə teatrda məşhur olan aktörlarımızı dəvət elədilər. Mən qıraqda müşahidə elədim. 2-3 bölüm getdi onlar. Bu indi neydi? Qaldıra bilmədi yükünü. Kamera qarşısında müəyyən sədlərin, müəyyən bariyerlərin var ki, mən deyirsəm, bu bariyerləri heç vaxt aşmaram. Məsələn, nədir o bariyerlər? Bu, yəni, haradasa belə bir mənaya gəlir ki, müəyyən şeylər var ki, çəkilməzsən. Azərbaycan üçün çəkilməli. Sırf bura üçün çəkilməli. Mümkün deyil. Niyə? El qınağından qorxuram mı? Qorxmursan, inandıram. Qorxmuram. Tamaşaçı da çoxluq olaraq, təbii ki, sevməyənlər də çoxdur, amma çoxluq olaraq tamaşaçı sevir məni. Ağıllı, savadlı, düşüncəli tamaşaçı anlayır ki, hansısa bir əgər obrazı canlandırdımsa, açıq-saçıq, belə deyil, pozğun, əxlaqsız birini canlandırdımsa, o dərk edir ki, bu onun canlandırdığı personajdır. Bu zəhmət deyil.
Yaxşı, o bariyeri... Ama o kütlə var, o kütlə qınağı var her yerden. O mənə qıcıq verir. Və mən ona çox sərt şəkildə, özümü müdafiəyə çox sərt şəkildə cavab verə bilərəm. O aqressiyamdan qorxduğum üçün, çünki mənə bu qədər güləriz görürsəm, məndə orta sərt yoxdur. O zavata esericinka var, o məndə yoxdur. Məndə ya hər şey pikdir, ürəyimi verirəm, ya heç nə. Bir gün çıxaram, açaram canını, danışaram. Yaxşı, sırf Azərbaycan ərazisində o bariyeri aşmaq üçün kameranın önündə ki, sən busan, sən bunu oynayırsan, sənə təklif eləməlidir. İndi deyəcəm belə, deyəcəklər elə. Pul hər şeyi həll eləyirdi. Yaxşı pul hər şeyi həll eləyir. Pul həll eləmədiyi şey, yaxşı pul həll eləyir. Yaxşı pul həll eləyir. Başa düşdüm. Təbii ki. Düşünürəm ki, botoks etdirim ya yox, amma kişilər etdirir. Onu özünə qulluq saymıram. O kişi mənim gözümdən düşür, iyrənirəm, ona baxmıram. Şişmiş dodaqlı kişi ilə oturub çay içmək iyrənc görünür. Sənin dodağında heç nə yoxdur, lakin deyir ki, gedim 2 gram dolğu etdirim. Kişi və botoks. Səncə niyə də kişiyə botoks lazımdır? Bir dənə səbir. Sual verəcəm, bir kişi olur. Biz xanımların, mən 90-cı illərdən əvvəl, bizim şuuraltımız necə kodlaşıb? Biz nənə-baba evinə girəndə nə görmüşük? Divardakı xalçanın üstündə o buğu burma... Bazburutlu kişilər. Bazburutlu, samballı kişiləri görmüşük atın üstündə. Nənələrimiz bizə nə danışıb? Ay, sən baban gəldi bir gecədə, qoltuğuna vurdu, mənə qaçırdı, ətər sevirdi. Sən də burdan kiməsə mesaj verirsən. Biz nə görmüşük? Və bizi uşaqlıqdan necə böyüdüblər? Ağatlı oğlan sən arxanca gələcək. Təbii ki, bütün mən bunları bilən Zarina, uşaqlıqdan bunlar da böyüyən Zarina. İstəməzək ağatın üstündə botoksu, prins olsun. İstəməz. Ağat olmasın, olsun ağ. Maşın. Yox, deyil, o ağ atdı şahzadə falan, onu unut. Yəni, bizim gördüyümüz nədir? Hər şey qoyaq bir kənara. Biz adlı-sanlı kişiləri görmüşük də, baba-nənə evindən. Və onları bilərəkdən, ümumiyyətlə, mənim üçün kişi anlayışı, burada bunu deyim, bahalı maşın, çoxlu maddiyyat, bahalı giyim deyil. Mənim üçün kişi anlayışı... Kişi anlayışı. Mənim üçün kişi anlayışı sözünün kəsəridir, duruşudur, baxışıdır. O deyir, xanımlar, kişi qadın eyni. Bərabərliyə, okey, razıyam. Amma boyunlarına da almasa xanımlar, qadınlar xoşlayır kişinin bir baxışından çəkinməyi. Özünü yığışdırırlar. Özünü yığışdırır. Qadına bu ləyət. Nə qədər biz etiraf eləməsək də, bu xanımlara xoşdur. Çünki təbiətimiz belə qurulub. Bizi əldə edən tərəf kişidir. Kişi əldə etməyəndə, qadın onun arxasıca düşəndə bu ləzzətdə olmur, datda olmur. Və təbii ki, mən dodağı botokslu kişidən belə bir hərəkət, belə bir yumruq. Mən görsəm, ürəyim gedirəm gülməkdən. Öz dostlarımda da var, sənə camiyəsində ölürəm ki. Yəni, mən burada qırışlarım əmələ gəldi, təzə-təzə. O, keçən səfər özümə güzgüdə baxdıram, yox, Zari, elə beləcə qoncaq, elə qəşəngsən, şirin görsənirsən. Görürüm ki, qabağımda oturub, heç bir mimika verə bilmir, aktyordur. Neynəmsən? Yaşda Zara. Ciddi ala bilmirəm bunu. Qalmışdı ki, elə bir insan mənim həyatımda olsun. Evdə qalacaq bu gedişinə. Kamram pis olan tərəfi bizə nədir? Biz onları görmüşük. İndiki uşaqlara ürəyim ağırır. Onlar da olub nə gördülər? Balaca qızlarımız nə görür? 20-ci sonlar onların gələcəyi necə olacaq? Mənim dərd götürür. Amma nə qədər olmasa da hal-hazırda sən özün üçün kişi anlayışını tərif edirsən, yenə də düşünürəm ki, bir sən haradan irəli gəlir? Atan ki, hərbiçi olur, sən gözü açıb hərbiçi görmüsən və hal-hazırda sən gördüklərin sənə cizgi filmi kimi görsənir kişilər. Çox gülürəm. Mənim bir gülüşümə qarşımdakı başa düşür ki, mən ona nəyə görə gülürəm? Yaxşı, sən
ağatlı oğlan deyirsən də, sənin ağatlı oğlanın yoldadır, yoxsa... O bəlkə tıxaca düşüb. mənim ağatlı oğlanım... Düşünürsən ümumiyyətlə ailə qurmağı? Çox istəyirəm. Mən çox uşaq istəyirəm. Çoxlu çoxlu uşaq istəyirəm. 5-6. Mən kənd həyatını istəyən adam olmayı. Mənim içində bir pakiz həyat. Bir tükəzban var, sənin içində. Evet, bir tükəzban. Hər bir Azərbaycan, şərq qadınlarının hər birinin içində bir pakizə, bir tükəzban yatır. Nə qədər onu bəzəsək də o orada var. çox istəyərəm ailə həyatı qurum, amma azdır o dediyim tipajda insanlar. Ölkəmizdə da çox azdır, ən azından çoxu çıxıb gedib. Amma bir yandan... Mən müşahidələrimdən belə görəm ki, çoxu çıxıb gedib. Amma bir yandan Zərinə, sən deyirsən 5-6 uşaq, bazburtlu kişi, əlini vursun. Əlini vurdu, dedi ki, bugündən sənin sənətin qutardı. Mənim qəbul elədiyim insan məni olduğum kimi qəbul eləyəcək. Ondan sonra bizdə hər şey başlayacaq. Əlini vurdu ki, tamam, mən səni qəbul eləyirəm, mən səni sevirəm, sən onu sevirsən. Yəni, çox mükəmməl bir cütlük formalaşdırmışsınız. Amma sən bugünlə... Amma sağolaşacaq mən ona, təbii ki. Çünki mən özümü belə qəbul olunuram. Mən gördüyüm işsiz bir gün qala bilmərəm. Sən bir qərarı gəldi, 5-6 uşaq deysən bu yandan, bu yandan sən kəndi çıxana. Eyni anda tuta bilərəm də. 5-6 uşaq nə? Mənim üçün problem deyil. İnsan xoşbəxt olanda, insan ruhu dolanda onların hamısını edirsən, narahat olma. Eyni anda mən 3 proyektəyəm, nə danışırsan. Hamısında haqqını verirəm, hamısı da uğurlu alınır. Okey, mən sənə 5-6 uşaq yox. Yaxşı pulumuz olanda daya tutacaq da. Niyə elə deyirsən ki, mən kasıb olmayacaq? Yox, heç vaxt, bu məndən sənə məsləhət. Heç vaxt uşaqlarımın böyüməyini dayıya tapşırma. Böyüməyini özün görməlisən. Ondan gözəl an olmuş. Elə səhətə gələrlər də. Balicə-balicə zarinalar. Mən sənə şahzadə, nə bilim, ağatlı şahzadə, 5-6 uşaq falan yox. Mən sənə və hal-hazırda gözündəki olan xoşbəxtliyin davamlı olmağını arzulayıram. Onun üçün içimizdəki uşağı heç vaxt öldürməməliyik. Elə sən də eləməli. Və bir də ki, düz deyirsən, Zinət adı sənə yaraşmır. Sən elə Zarinə qal. Zarinə. Yaxşı? Zarinə, əla. Xoş oldu.